Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusiyanın Rostov şəhərində həftə sonu planlaşdırılan kütləvi tədbirlər ləğv edilib. Oxu24.com xəbər verir ki, bunu Rostov vilayətinin qubernatoru Vasili Qolubov deyib. Qolubov vətəndaşları şəhər mərkəzinə getməkdən çəkinməyə və evlərini tərk etməməyə çağırıb. Qeyd edək ki, Wagner xüsusi hərbi şirkətinin başçısı Yevgeni Prigojinin özü də Rostov şəhərindədir. Artıq Rostov şəhəri Wagnerçilər tərəfindən ələ keçirilib. Xatırladaq ki, Wagner xüsusi hərbi şirkətinin başçısı Yevgeni Prigojin bəyan edib ki, Rusiya hərbiçiləri Wagner Muzlu Hərbi Təşkilatının arxa düşərgələrinə raket zərbələri indirib. Bir çox döyüşçü ölüb. Bu vəhşiliyə necə cavab verəcəyimizə qərar verəcəyik. Növbəti addım bizimdir. Bundan sonra Rusiya Federal Təhlükəsizlik Xidməti Yevgeni Prigojinə qarşı silahlı üsyana təhrik faktı üzrə cinayət işi açıb. Rusiya Federasiyasının Baş Prokurorluğu bildirib ki, Prigojinin əməllərinə lazımi hüquqi qiymət veriləcək. Müdafiə Nazirliyi isə Wagnerin arxa düşərgələrində zərbə endirilməsi ilə bağlı iddiaları yalan məlumat adlandırıb. Prezidentin mətbuat katibi Dmitri Peskov vurğulayıb ki, güc strukturları Rusiya Prezidenti Vladimir Putinə üsyan cəhdi ilə bağlı görülən tədbirlər barədə hesabat verir.